Deməli, baxıram ki, biraz bəyimiz gəlmiş gecikir. Çünkü gözəl bir həzir bir musiqi sizlərdən gəlsin. İnşallah gəlir. İnşallah Allah'ın izniyle. Buyur kardeşim, buyur. Toyumuzu Allah mübarək eləsin. Sensiz hayat neye yarar, neye yarar, neye yarar? Sensiz inan, canım yanar, canım yanar, canım yanar. Ayrılmışız niye gülüm, niye gülüm, niye gülüm? Gözlerime sen yarar, seni yarar. Güzel bir, bəli, güzel bir vağzal havasını dəvət eləyək, hörmətli musiqiçilərimiz, Ay Mehralı, Ayaz qardaşım. Buyurun sənətkarlar. Hörmətli. Thank you.
Eşit bir ama kazanız alın. El çalın. Oğlanın git göz kaşları. Hamı desin üreyden. Toyumuz mübarek olsun. Ay bey toyu mübarek. Gelin toyu mübarek. Ay bey toyu mübarek. Tohumlar azizler meydana karşı edilir. Analar, bacılar, kudalar. Beyimizin anası, herkes. Neneler. Beyimiz gözüm reksin ettiler. Oynağın da. Bey oynasa bolluk olacak. Ay usta. Eba. Zamanlar külleri meydandan götürün. Ay kardeş oğlum. Hey. Beyle gelin oynasın. Diyenler ki hoş olur. Adam bilemez işte. İçmemiş her hoş olur. Beyle gelin oynasın. Diyenler ki hoş olur. Adam bilemez işte. İçmemiş her hoş olur. O günüdür en sonun. Ay kohumlar açalım. Oğlanı git kız kaşayım. Hamı desin üreyden. Ay bey toyun mübarek. Gelin toyun mübarek. Ay bey toyun mübarek. Gelin toyunuz mübarek. Allah mübarek eylesin. Mersin yaraşığı, beyimiz geldiniz. Yüreklere merhem olan, yüreklere merhem olan, nurlu güneş ayıslara. Gözleriniz aydın olsun. Allah mübarek eylesin. Her şey güzel günleriniz olsun. Çok sağ olun. Bak böyle bir toy isterim. Allah mübarek eylesin. Her vaxtınız xeyir olsun. Əziz və hörmətli qonaqlar, qohumlar, əzizlər, qudalar. Bir daha hər birinizi xoş gördük bu gözəl ailədə. Arif qardaşımın evladı Rantıq bəyimizin, Günel xanımın bu gözəl toyunda hər birinizi xoş gördük. Günel xanımın gəldiyi ailədə gözəl sevincini tapıb, beşik başında dayanıb, körpə qayğısı çəksin, gözəl bir ana olsun, bu gözəl günlərdən arzu edirəm. Rantıq bəyimiz öz kök soyuna, öz ailəsinə yaraşası gözəl bir ata olsun. Bu gözəl günlərdən arzu edirəm. Hay Rantıq. Rantıq. Allah mübarək eləsin. Allah bəd nəzərdən qorusun bəyimizi, gəlinimizi. Məhəbbət də görüşüqdür. Odu sönməz nur ışıqdır. Ay qudalar, ay qohumlar, bu məclisə yaraşıqdır. Rantıq bəy, Günel xanım, yar gələh yardan yarısın. Göz, kaş həmişə fərəhdən yaşarsın.
Deyirəm ay qohumlar, hər zaman xoşbəxt yaşasın Rantik bəy, Günel xanım. Karman sudur düz yola, gün uğurlu, ovqat əla. Allahım qomşular əhdə, visalə, Rantik bəy, Günel xanım. Buyur qaydışın hörmətli, bu gözəl məclisin səbəbkarları, şahı, şahsadəsi. Allah mübarək eləsin, o günlər olsun ki deyirəm ay Fuad. Mehralı kardeşim, Ayaz kardeşim, günlerin bir günü Arif kardeşim zeng eylesin ki Ayaşıq, o keçen il, o beyimizin gelinimizi toyunu elədiyinizi, güzel bir evlatları toyuna, bu güzel günlerden arzu edirəm. İnşallah olsun. Her iki budaların, ataların, anaların gözleri aydın olsun. Allah mübarak eylesin. Bu güzel toyumuzun, bu güzel cütlüğümüzün musiqi bəzəyini elimizdə, obamızda, mahalımızda, gürüstanımızda sayılan, seçilən elm qabal ansamblıdır. Ansamblın gözəl müğənnisi, gözəl rəhbəri Fasil Ərəmə çox sağ ol deyirəm. Sağ olasın. Mehral qardaşıma, Ayaz qardaşıma çox sağ ol deyirəm. Bu gözəl toyumuzu tarixi yaddaşlara köçürən təcrübəli sənətkarımız Rabat Fasil Ərəmə çox sağ ol deyirəm. Fotoqraf Ehtivar qardaşım. Allah razı olsun. Var olun sənətkarlar. Bu gözəl toyumuzun Allah'ın bize bəxş elədiyi gözəl naz nimətini, zəhmətini çəkən Şakir qardaşıma, onunla birgə olan qardaşların hər birisini çox sağ ol deyirəm. Mən çox danışmadan, gözəl səsimlə, gözəl avazından elimizi, obamızı, qudaları, bəyimizi, gəlinimizi tərif eləmək üçün söz mənim həmkarım Fuad. Səsin hər zaman toylardan. Buyur qardaşım. Sağ ol usta, Allah razı olsun sənin baha. Mən də hər zaman olduğu kimi bugün də təbii ki ya Allah deyirəməzi salamlayıram. Hörmətli atalar, analar, qardaşlar, bacılar, hər birinizi xoş gördük. Bu gözəl ailədə, bu gözəl toyda, həməşə toylarda görüşək inşallah. Və bu gözəl məclisin səbəbkarları, bəyimiz, gəlimiz. Allah sizi xoşbəxt eləsin. Xoşbəxtlərin xoşbəxt olasınız inşallah. Ataların, anaların, babanənələrin bir sözlə bugünə sevinən hər kəsin gözləri aydın olsun. Elimizin, obamızın gözləri aydın olsun. Toylu, düğünlü, gözəl bir gündür. Allah mübarək eləsin. Bayaq çox gözəl vurğuladım. Bir daha mən də öz növbəmdə mənim bir əmikim, böyüyüm olan Məmməd əmiyə ailə adından, elimiz adından təşəkkürümü bildirirəm. Çox sağ olsun, var olsun ki, belə imkan yaradıb. Sənətkarlar, gözəl bir mahnı oxuyaq indi inşallah. Qıyğacı boylanıb nəzər salanda nə gözəl yaraşır. Qoşa bəy gəlin, enişli, yoxuşlu ömür yolunda ayağınız dəyməsin daşa bəy gəlin. Necə söz deməyim gülən üzlərə, şumal qamətlərə, qara gözlərə. Allahım, Tanrım elə versin yaxşı sizlərə, bəsdir deyənəcən, yaşa bəy gəlin. Sizi qovuşduran Allah, ürəyinizdə, qəlbinizdə olan arzuların hər birində həyata keçirsin inşallah. Bugün elə bir gündür. Bugün elə bir gündür. Toy nişan düğündür. Bugün elə bir sevgi məhəbbətlə bir yaşasınlar.
Ürəkdən amin deyə bilərikmi hər birimiz? Ürəkdən amin deyə yazılarım. Amin deyən dilləriniz var olsun. Bugün elə bir gündür, bugün elə bir gündür. Toy nişan düyündür, hər şeydən üstündür. Bugün elə bir gündür, bugün elə bir gündür. Toy nişan düyündür, hər şeydən üstündür. Ay var olun sənətkarlar. Allah sizlər də var eləsin, dəyərli qonaqlar. Var olun, var olun. Səsimi balaca azaldıq. Bəli, usta, bəlin şirin. Babalar, nənələr gözünüz aydın olsun. Allah mübarək eləsin. Sözsüz ki, babaların şərəfinə qeyd eləməliyik. Ay Rəşid baba, gözün aydın olsun. Paşa babasının, Oruç babasının, Məhər babasının, Qulu babasının gözünüz aydın olsun, hörmətli babalar. Nənələrindən Maya nənəsinin, Cahan nənəsinin, Gülüm nənəsinin, Nazlı nənəsinin, Yasəmənin, Nüvərin, Yasiyey nənəsinin, Məlikə nənəsinin. Adını çəkə bildiyim, bilmədiyim babalar, nənələr, hər birinizin gözünüz aydın olsun. Günel xanımın babalarına, nənələrinə gözləri aydın olsun. Dünyasını dəyişən babalar, nənələri varsa Allah rəhmət eləsin. Babalar, nənələr, yaş 80-ə 100-ə çatıb başa qarsa da ürəkdə dəyanət surət qurcalmır. Yaşasın, baba. Alqayda, məni dinləyin biraz. Axarım kür çaydınız, gilim araz. Yatağım şeiriyyat varım, telli saz. Elə hörmətim var, hörmət qurcalmır. Kəlimə gözəlim, nənələr. Babalar, nənələr, var olasın. Allah sizlər var eləsin. Xoş gördük. Ellərin, ailələrin urvatıdır babalar, nənələr. Gözü qaydın olsun. Sənlə birgə neçə-neçə babaların adlarını qeyd eləmişəm. Gözünüz aydın olsun. O günlər olsun ki, Rantıq bəyimizin balaların toyunda da bax belə nurlu sifətinizlə xeyir dua verəsin. Buyur. Allah canlarını sağ eləsin. Oğlu şah eləsin. Allah nə niyyət edir ona çatsın. Var olun, var olun. Bizdə olan nə bu ya? Eşqli olsa, yaxşı olsa, şirin olsa, o bu da bizə yaxşı olacaq. Bizim də, çox vaxtımız qalmıyor. Elə əyş-üyş olmuşuq. Elə belə düzəldirlər, döyürlər, deyə dururam, durmaq baxma. Birini fikirlər hüfnə arabir. Onun da kişiliyi olsun ki, arvadına arvad deysin, nənəsinə nənə deysin, babasına baba deysin, anasına ana deysin. O çörək ona bəs edir. Allah canını sağ edəsin. Var ol, babanı da xeyir vaxtı deysin. Allah nəvəli nəticəli eləsin, Allah sənləri sağ eləsin, oğlu şəhli olsunlar. Biz də onlara baxaq, belə xoş olaq, belə yaxşı olaq. Xoşbəxt olsunlar, oğlu şəhli olsun. Hangımızda yaxşı anam yaxşı təbii, sağ ol Allah. Xoşbəxt olsunlar, bir yastıq ocaltsınlar, mehriban olsunlar. Var olun, ver, ver mikrofonu, ver. Amin olsun, ay Cahan. Gözün aydın olsun, həmişə belə balayın qapısında toy olsun. Allahdan arzum budur bu uşaqların gələcəyi günəş kimi parlaq, səma kimi aydın olsun. Amin. Xoşbəxt olsun, yarayandan olsun, oğlu uşaq olsun. Var olun, var olun, hörmətli babalar, nənələr. Nazlı nənəsi, yaxın gəl görəm, sizin də bir xeyir duanızı işləyik. Allah canınıza sağlıq versin. Allah xoşbəxt eləsin, nəvəli nəticəli eləsin. Bizim özümüzü ağ eləsinlər. İnşallah. İnşallah. Bəyimiz də, gəlinimiz də gözəl əslin, gözəl nəslin balalardılar. Gözəl bir musiqilərlə babaların nənələri şərəfinə fuatsın qadaqlar. Allah ömür versin, gözləriniz aydın olsun. Sənət gəlir. Qohumlar, əzizlər, hər kəs meydana buyursun. Məclisin yarı yarışı, bəyimizi gəlimizdə dəvət edək.
gözleriniz aydın olsun. Allah mübarək eləsin. Bəli, növbət sağlıqlarımızı qeyd edək. Elinlə, babasınla, əzizlərinlə, qudalarınla, kürvələrinlə oğul qız toyunu görən ataların, anaların şərəfinə qeyd edək. Arif qardaşım, gözün aydın olsun. Yaxın gəlsin, ay Arif. Allah mübarək eləsin. Elizə bacım, gözünüz aydın olsun. Xayiş olunur, yaxın gələsiniz. O cümlədən Günel xanımın valideynləri. Elçi qardaşım, gözün aydın olsun. Anjela bacımız, gözünüz aydın olsun. Allah mübarək eləsin. Dəyərli qohumlar, əzizlər, qudalar, bugün mən Arifi, elçini, elə də xanımlarını ata ana kimi dəvət edirəm. Allahdan arzu edirəm, o günlər olsun, gələcək illərin birində Arif babası, elçin babası deyə bax belə müraciət eləyək. Qardaşım, gözünüz aydın olsun. Allah mübarək eləsin. Dahilərin belə bir gözəl şeirinlə deyir. Əzinəm yar yanda, yar da yarından, yar yanda. Qaynanalar xoşbəxt olar. Gəlinindən yar yanda. Allah mübarək eləsin. Allah yar yanlardan eləsin. Arif qardaşım, evladının bu şad gününə gələn qonaqlara, qohumlara, əzizlərə, qudalara bir xoş gəldin elirsən. Ayağı düşər olsun gəlinimizin. Bir gözəl xeyir dua da verəsən. Oğluna, gəlinə, buyur qardaşım. Hoş gəlsin, yiyin için. Qoşa qalsın. Allah xoşbəxt eləsin, qoşa qalsınlar. Xoşbəxt olsunlar. Nesim burada yok mu? Var oğlum, mən elə mama oğlu mən xahiş eləyərdim qardaşım. Böyük qardaşdan əmin gələr, yaxın gəl görək qardaşım, Elçin burada yoxdur. Sizi dəvət edirəm, bəli. Allah kölgünüzü qanlı eləsin. Bir xanlar həm də vursun, bir böyük kimi. Əlbəttə ki. Ay xanlar, qadanız alım, canınız sağ olun. Xahiş olunur, yaxın gələsin. Nəzərdən qorusun bəyimizi, gəlinimizi. Gəl görək, mama oğlu, gəl görək. Və fotoqraf, etibar. O gözəl insanların. Əvvəl bir gözəl xatirə şəkil çək. Oğlu qızda olsunlar, qaynanəsin, qaynanəsin sözünə baxanlar olsun. Söz çoxdur, xoşbəxt olsunlar. Var olun, çox sağ olun və gözəl bir musiqilərimizin Fuad. Və hörmətli bacılarım, qardaşlarım, bu valideynlərim, bu gözəl məclisində tək qoymayaq. Yaxınlaşaq gözəldə, rəqs eləyək bu gözəl insanlarla bir gəl. Mən də gözəl bir mahnı oxuyacağım, həm qızım ol, həm gəlin. Ay mənim gözəl gəlin. Buyurun. Thank you.
her zaman sen bana can dayın, ben sana can dayınım. Köşkü diye her zaman sen bana can dayınım, ben sana can dayınım. Gəlimiz xahiş edir ki, qardaş bazılar sağlığını bir balacaq işləyək. Bəli, işləyəm ayıqlar, nəsə işləyək. Bəli, xahiş edir, elə bizlər də xahiş edir. Bizdə olan məlumata görə qudalarımızın Radik bəyimizə gözəl bir hədiyəsi var. Xahiş edirəm, həmən çıxan hədiyələrimizi təqdim eləyək və Qulu Baba da xahiş edir ki, qudalarımız gəlsin. Hədiyələrimizi təqdim eləyək, birgə rəqs eləyək. Civiniz dolusun, hörmətli qudalar, qohumlar, əzizlər. Qazancınız hər zaman balalarınızın toyuna şanına. Çünki qudalarımız da istəyir ki, məclisin gözəl bir məqamında hədiyələri təqdim edirlər. Hörmətli bəyimiz gəlimiz. Bəyimiz gəlimiz də vursun. Və bir tənə Yanıq Kərəm xahiş edir, Qulu Baba, inşallah hədiyələri təqdim edirlər. Axıbəniz alqışla bu gözəl hədiyə üçün var olun Ayfa. Bir başqa oluyor hələ bir də. Sənəfli sazı götürsə sən, sənət yarar, babanın xahişini yerinə yetirək. Bizim qardaş bazılarından burada gəlib çata bilməyənlər və xahiş edirlər ki, ailə sahibidəki əmlər, mamalar gəldilərmi? Lap gözəl.
Radik bəyimizin çoxlu sayda qardaş bacıları var. Sözsüz ki, əmi, dayı, xala, mama evladları hər birisi qardaş bacıdılar. Elə qardaşlarından Rəşid babanın adını daşıyan o balaca qardaşımıza Allah uzun ömür can sağlı. Belə Rəşid babası kimi ildə obada sayılan, seçilən kişilərdən olsun. Randiqin qardaşı Rəşid. Bacılarından Rima, gözümüz aydın olsun. O cümlədə mən Günel xanımın qardaş bacılarını da seçmirəm. Çünki maşallah meydanımız geniş. Hörmətli qardaş bacılar. Xahiş edirəm yaxın gələsiniz. Gözəl təbrik eləyəsiniz. Gözəl rəqs eləyəsiniz. Amma gözəl toyumuzu daha da gözəlləşdirəsiniz. Demirəm həyatda elə yaşayım. Ömrüm başdan başa kef damaq olsun. Deyirəm həyatda daşla daşıyım. Tək bu dünyada canımız sağ olsun. Çağlar gözəl ola bu çağlar kimi. Təbib də qaynaya bulaqlar kimi, dayana ətrafımda Qafqaz dağlar kimi. Qardaş, bacılar, sağ ol, sağ ol. Ayaz var ol, canın sağ olsun. Gözümüz aydın olsun. Rəşid qardaş haradadır? Ha, Rəşid, yaxın gəlin, ay Rəşid. O cümlədə Günel xanımın, mən xahiş edirəm, qardaş bacılar da yaxın gəlsinlər. Allah xoşbəxt eləsin. Sağ ol, ay. Kızımızın qardaş bacılarına var mı? Sözsüz ki, əmi, dayı, xala, mama evlatları. Cavanlar, buyurun görək. Xoşbaxt olsunlar. Çox sağ olun, çox sağ olun. Deməli, Fad, musiqilərimizi davam edirik. Yəqin öz rəqslərinlə təbrik edirlər. Allah xoşbaxt eləsin, qoşa qarşısın. Allah xoş gələsin. Allah xoşbəxt eləsin, qoşa yarsın. Bəli, bizlər də amin deyib, gözəl bir musiqilərimizlə. Buyurun, buyurun, perfektə qardaşlar. Gözünüz aydın olsun. Sənsən... Yarım ol, yarım ol, yarım ol. Sen benim sevgili canım.
Növbəti salıqlarımız Rantik bəyimizin əmilərinin mamalarının şərəfinə qeyd edək. Əmilərindən ayrı amir gözü qaydın olsun. Allah mübarək eləsin. Öz ailəsindən bu gözəl toyumuzun zəhmətini, əziyyətini çəkirlər. Ancaq Elman əmsi, Elçin əmsi Azərbaycandadırlar. Gələ bilməsələr də bu gözəl toyumuza dönə-dönə zəng yazıb təbrik eləyirlər. Var olun və büyükü günü bilir ki Salamlayırıq buradan. Bəli, Azərbaycanda müharibə gedir. Ona görə də sərhədlər bağlıdır. Allah eləsin ki, Azərbaycan qələbə çalsın. Hər birimizdə sevinək. Eşk olsun Azərbaycanımıza. Mamalarından Hicran mamasının, Fatma mamasının, Bəsti mamasının, gözümüz aydın olsun. Hörmətli əmirlər, hörmətli mamalar. Kimlər gözünü Rantik bəyimizə, əmi, mama sayırlar. Ola bilsin adını çəkə bildiyim, bilmədiyim mamalar var, əmlər var. Hər birisinin gözləri aydın olsun. Allah mübarək eləsin. Ayrı əmrinizə əhmət olsa, yaxın gəlirsən bir. Büyünkü günlə sən həm Elmanın, Elçinin əvəzindən həm gözəl təbrik eləsin. Elman, qardaşım, elə sənin özünü dəyəmirsən. Xayiş edirəm, yaxın gələsiniz. Gözünüz aydın olsun. Allah mübarək eləsin. Üzünüz uzaq olsun ki, bu qədər cəmatın əziyyətini, zəhmətini çəkirsiniz. O zəhmətiniz hər zaman elin obanın gözəl toylarında, gözəl günlərində. Amin, çox sağ olun, Bəkir İslam. Şairimiz belə yazır. Çox da qanasız uçub gələrik, sevinci, şadlığı qucub gələrik. İcazəmiz olmasa da qaçıb gələrik. Təki xeyir işlərə çağırın bizi. Sizin qanınız var bu qaynar qanda, sizsiz nəyə lazımdır Bəhman cihanda. Doğma vətənim Azərbaycanda, qabalımda, gürsülənimda. Bu ləhzidir. Canı sağ olsun. Elimizin, obamızın gözəl insanı. Hörmətli əmlər, hörmətli mamalar, canı qısaq olsun. Bəli, toy gözəlləşdirən valla özünün qovum qardaşlarıdır. Canı qısaq olsun. Mamalar, əmlər, buyur. Gir bəyəm, deyirəm, Allah xoşbat diləsin əməsini. Qoşa qariyə. Allah xeyirləsin. Aramil, yaxan gəlin, elə dadır çəkdiyim mamalar, buyur, növbəs edərin. Əhlman, bir dəqiqə sən vəzir. Xoşbaxt olsun. Gözəl bir musiqilərimiz ilə. Var olun, var olun. Canınız sağ olsun. Mamalar var, əmlər var. Ziyafət mamasıdır. Günlar maması. Ziyafət mama, günlar mama. Xaş olunur, yaxın gələsiniz. Fuad, belə eləyirik. Deməli, gözəl bir musiqilərimizin adamı. Belə eləyirik. Əmlər, mamalar, buyurun. Gözəlləşdirin bu gözəl toyunu. Buyur, qardaşım. Candı bu qız, mənə dərmandı bu qız. Divan edir, mən çoxdan.
Kudan
seni yaradan. Güneşin rengi var sende, günlerin etri var sende. Nal sende, gamza sende, sarışını. Güneşin rengi var sende, günlerin etri var sende. Nal sende, gamza sende, sarışını. Sarışın. Hürmetli mamalar, Allah razı olsun. Beyimizin evliler, mamalar kadar aziz olan dayılar var, halalar var, gözler aydın olsun. Demeli Fuat, mənimce. Azerbaycanımızın şanlı ordusu artık Şuşa şehrini alıblar. Gelin alkışlayan Azerbaycanımızı alışlayak. Türk dünyamızı alışlayak. Her günü günden ucalan Azerbaycanlı eşk olsun. Askerlerinde eşk olsun. Allah askerlerinize değmesin. Rahmete giden, şahit olan askerlerimiz ruhları şad olsun. Yerler cennet mekan olsun. Yaralı yollar bana. Ufak, meydana gelirsen. Koy her yerlerde, her toylarda bu gözler mahlı olsun ki. Azerbaycan'da eşk olsun. Şuşa şehir asıl Azerbaycan'da. Sayın dediler bana. Turan eller var olsun. Düşmanlar kahrolsun, Turan eller var olsun. Tanrı Türk'e yar olsun. Var ol Ayfat, var ol Ayfat. Elimize eşk olsun, avamda eşk olsun. Allah Türk dünyasına yar olsun. Ermenistan da kahrolsun. Allah Allah marikası toymasın. Azerbaycanlı var olsun, Gürcistanlı var olsun, Kabarlı var olsun, kalan kuralım. Var olun. Ama sana kalan kal, baksak kalsak. Birazdan, birazdan inşallah. Dolaştıkça turanı, gördüm bilge kalanı. Gördüm Fatih Sultan'ı, dedi uğurlar olsun. Allah Türk'e yar olsun, dedi uğurlar olsun. Tanrı Türk'e yar olsun. Söyledi dinler bana, Turan eller var
olsun. Ən usta almışdan qardaşlarım, Allah sizi var eləsin. Var olun, var olun. Vətənimizi yetişdirin bu torpağa yolladık. O torpağa qurban deyib Allaha ismarladık. Başa durma çalışdadık, xidmət eylə vətənə. Südüm sənə halal olmaz, sən başa sən düşməni. Başa durma çalışdadık, xidmət eylə vətənə. Südüm sənə halal olmaz, sən başa sən düşməni. Marş irəli! Marş irəli! Marş irəli! Olsun sizlere. Sənətkarlar var olun. Allah sizi qorusun. Var ol Ayfat, var ol. Qoy Türk dünyamıza, Azərbaycanımıza eşq olsun. Onların her bir adımı qələbəsi, dünya Azərbaycanın qələbəsidir. Elə də bu gözəl güllü Gürcüstanımız var olsun. Bu dostluq daim olsun inşallah. Amin Allah. Sözsüz ki, hər birimizi dəvət edən ailə sahibidir mənim əzizlərim. Mən istədim ki, dayılar, xalalar. Arif qardaşım dedi ki, aşıq, mən ilə dayılardan üzr istəyirəm. Arif qardaşımın burada o dağlarda, yaylaqlarda gəzən qardaşlarımız var, çoban yoldaşları var. Onları dəvət eləyət idi. Var olsunlar, bax o dağlarda, yaylaqlarda gəzən Arif qardaşımla birgə çoban qardaşlarımız var. Mən xahiş eləyərim, yaxın gələsin, hörmətli qardaşlar. Qoy zəhmətinizi, hər zaman balalarınızı bax belə gözəl günlərinə. Mehral qardaşım, yörünüm düşübsə sarı. Qonaq gəldim sizə ay dağlar. Xəstələrə məlhamsınız, gəlməyəsən gözə dağlar. Ağ sürülərin dəstə-dəstə, köllüm istər hər yeri gəzə. Qaraqaşda, bulaq usta, bir sarı teli çalım dağlar. Salqoruda şovanların gözləyirlər qonaqların. Sincədəki bulaqların məlhamdır canı dağlar. O dağların bizə qov gedən ulu babalarımızın, ulu şovaların ruhları şad olsun, yerləri cənnət məkanımızın və hal-hazırda dağlarda, yaylaqlarda gəzən qardaşların hər birisinin qadasını alım. Ailəmizə Fuad, 2-3 nəfər qonaq gələndə sözsüz ki, orada qoyun əti, mal əti olmalıdır. Bax o malın, qoyunun əziyyətini, zəhmətini çəkən qardaşlarımız var. Öpürəm hər birisinin. Və bu gözəl toyumuzda iştirak edən şovanları, iştirak edən bilməyənlərin də qadasını alım. Buyurun. Arif qardaşımın Hayaldımı bir yaylaqda olasın Yassa, yassa Hayaldımı bir yaylaqda olasın Narın, narın yağış yağı çən gələ Kək otunu Gül qarşımı yalasın Kötünü gül karşılığı yalasan Keli çehmeye Yar yoldaşın tene gele Meherrendi, elmandı, imdattı Hermetli kardeşler, buyurun sizler Abi sen kimi sabıda çekilmeyin, üzülü saysın, buyursun Ay Bekir kardeş Hazin hazin okuya İyi gelsin, öyle sana Ay Meherrem, Elmandı
imdatdır. Allah hoşbet eylesin, koşa kalsın. Her oğlum böğüt oyna yığla. Arif kardeş, Allah pallarını hoşbet eylesin. Büyüğün geldik, toyunda işler geldik, yine de gelek. Balanın balasının toyunda, sünnet oyunda işler geldik. Can sağ olsun, balanın can sağ olsun. Allah sizi var eylesin.
olsunlar. Sözsüz ki, bayağı da eylediğim her birimizi davet edilen aile sahibleri. Demeli, xayiş edilir ki, aşık bizim telavdan gelen qoraqlarımız var. Ben bir daha beyimizin dayıları, xalaları özür istedim. Sözsüz ki, bazımız xayiş edilir ki, bizim telavdan gelen çoxlu sayda kardeşlerimiz var, bazılarımız var. Telavdan mehman kardeşimizin simasında mehmanla birlikte gelen kardeşler, bazılar, emirler, dayılar, gelen qoraqlarımız var. Kedemler mübarek olsun. Hörmətli Telavidan gelen kardeşlerimiz her zaman qabala, toya, nişana güzel günlere gelesin. Elə də biz de sizin ellere, sizin o güzel vətəninizde toya, nişana güzel günlere gelesin. Telavidan gelen değerli qonaqlarımız, buyurun, növbə sizlərindir. Şəxsən orada ansambldan iştirak eləmişik. Çox möhtəşəm, toy keçir. Gözəl də bizi qarşılayıblar. Çox sağ olsunlar, var olsun. Həmişə toylara gelir. Sən... Hoş gördük. Sağ ol, hürmətli tanrı, bizim sağımız için olacağız. Görən Allah... Siz canı sağ eləsin, bizim canı sağ eləsin. Allah'tan olaraq xoş bəxtiyiz, canı sağlığı. Yavuz Bey, birbirinizi sevmiş olun, birbirinizin yaşı var, sizi alacağız. Sağ olun. Sağ olun, var olun. Allah benim bütün foydalı sağlıklar, Allah. Var olun, hörmətli qardaşlar. Buyurun, Fuad, gözəl bir... Bu sigilerimizin en telavdan gelen güzel insanları şerefine. Thank you.
Ay var olasız. Var olu, var olu. Hürmetli kohumlar, azizler. Bu güzel xeyir işimizin yarışı olan dayılar var, halalar var. Radik Bey'imizin dayılarından Noruz dayısının, Dursun dayısının, Natik dayısının gözümüz aydın olsun hürmetli dayılar. O cümleden halalarından İbadet halası, Melahat halası. Döne döne bugün Almata'dan təbrik edirlər, zəng açırlar. Göz aydınlığı verirler. Çok sağ olun hürmetli bacılar. Allah razı olsun. O cümleden bu güzel xeyir işimizin yarışı olan halalarından Leyli halasının, Pər halasının gözünüz aydın olsun. Adını çekebildiğim, bilmediğim dayılar, halalar, her birinizin gözünüz aydın olsun. Allah mübarek eylesin. Necə ki əmlər, mamalar güzel təbrik elədilər, güzel xeyir dua verdiler. Elə də dayıların, halaların haqqı var güzel təbrik eləmək için. Gözler aydın olsun. Noruz dayısının, Dursunu, Natik dayısının. Var olun hürmetli dayılar, elə də hürmetli xalalar. Bir sanım deli gibi severim seni ben, özüm gibi severim seni ben. Bu başıma tac ederim. Hoca oğlum, Allah sana hoşbakt eylesin, hayat yoldaşınız bir yerde, koşu qariyasınız. Gene atanın hani hiç var, tanırmamış ola sana. Bacımı yiyeceğim de gözün aydın olsun deyirəm, Allah hoşbakt eylesin. Allah deyirəm bizim bu gənclərə, bu cavanlarımıza xoşbəxtlik arzulayıram. Həmişə oğullu, uşaqlı olmuş olsunlar. Qoy Allah canlarına nə arzu deyiblər, o arzulara çatmış olsunlar. Var olun, hörmətli dayılar, xalalar. Hörmətli müğənnimiz Fuad. Dayıların, xalaların şərəfinə gözəl şən şükür bu dünyada. Toy bir satır her an. Var olun, canlar. Oh,
analar var eləsin, gözəl analar var olun. Elbizin gözəl oğlu, ailəri kirvəsi Fərman Zəngəsi təbrik edir. Hər birimizə salam olun. Var olun, ay Fərman. Sağ olun, müziklər davam edir qadana. Sağ olun, qadana. Çok güzel, güzel günlerinizi sunayım ben. Var olay Fərman. Deməli, Fərman Kirvə hal-hazırda xəttədir, Zəngəsov təbrik eləyir. Rəşid babanı gözümüz aydın olsun deyir. Var olun, ay Fərman, canınız sağ olsun. Mübariz harada, daim bari yaxın gəl qardaşım. Zakaz mübarizindir Fuad. Ondan sonra Kirvələrin şərəfinə qeyd edəcək. Fərman Kirvənin inşallah öz ailəsindən elə o bir Kirvələr dəvət edəcək. Fərman, var ol, canınız sağ olsun. Çox təəssüflər olsun ki, yəqin burada sənə vəzilən qardaşlar var, qomlar var. Öpürəm qadan qalıb. Çox sağ ol. Buyurun. Bəkir qardaşım. Allah xoşbəxt etsin, oğul uşaqınız. Mənim qardaşım, mahnı oxumaq istəyirsəm, istəyirsən sən meydan sözsən. Sen sevdim demene rağmen, seni başka bir
görsünler, gezeli görsünler, kurban olayım dostlar, yar bana versin. Hey le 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 sakine, niye gittin tütüne, gel beraber kaçalım, bak gidiyor makine. Havada görebilirim. Eller havada. Hey! Al oğlum. Ay canlar, mercanlar, mercanlar, kurbanım sen canlar, mercanlar. Ay canlar, mercanlar, mercanlar, kurbanım sen. Kardeşim bir tane mercanın varısını hayş edir. Cazenizle mahnı gelir. Güzel raksımız yine devam eylesin. Yasuf təbrik elədi Fərman öz həyat yoldaşı Gülcahanla öz ailəsindən birgə elimizi, obamızı salamladı, bəyimizə, gəlinimizə xoşbəxtilik dilədi. Var olay Fərman, canın sağ olsun. Elə də ailənin kirvələrindən Rəcəb Kirvə həyat yoldaşı Qəndəblə, ay Rəcəb var olun. Doğrudan da müsəlman dünyasının ən gözəl, ən gözəl müqəddəs qohumluğun biri də kirvəlikdir. Hörmətli kirvələr, buyurun. Fərmanın tərəfindən burada əvəz edilən onun qohumlar əzizləri varsa xahiş edirəm yaxın gəlin, hörmətli kirvələr, qohumlar. Elə mən Fərmanın dilindən qürbətdə olan, Qazaxıstanda, Rusiyada olan gözəl qardaşlarımız, əmlərimiz, dayılarımız, anabacılarımız var. Ay, elsiz qalan ellilərim, ellərimizə qurban olun.
Qürbətdəkilər gecə gündüz vətən deyən aya dillərinizə qurban olun. Bol süfrəli dost şürəkli, düz adətli səxavətli, yeri yurdu bərəkətli, çöllərinizə qurban olun. Doğrudan qürbətlərin zəng yaşanda həmişə toya şana gözəl günlərə. Və Qaballı Rəcəbin canı sağ olsun. Elimizin obamızı gözəl, oğlu gözəl insan ailəndə kirməsi. Var ol qardaşım. Yenə deyirəm bayaq kimi, yəni Allah xoşbaxt qalsın olar. Qoşa qarşınlar, bütün kirmələrində Allah canını sağ eləsin. Var olun, var olun. Allah xoşbəxt eləsin, oğullu uşaqlı olsunlar. Yəni şu zərbə Xoşbəxt olsunlar, oğullu uşaqlı olsunlar. Çox sağ olun və hər zaman Əzlərinizin, balalarınızın belə gözəl toyunda iştirak eləyəsiniz. Dəyər bu sinçilərini çox qoyun. Oynayır doymasınlar, kirbələr oynasın. Oynayır doymasınlar, kirbələr oynasın. Oynayır doymasınlar, kirbələr oynasın. Oynayır doymasınlar, kirbələr oynasın. Çalınsın, kirvələr oynasınlar, pişən hava çalınsın, kirvələr oynasınlar, oynayıb doymasınlar, kirvələr oynasınlar, oynayıb doymasınlar, kirvələr oynasın. Deyib adil babalar, qan qohumdur onlar. Thank you.
qonaqlar var. Elə biz ertədən gələndə gördük ki, maşallah, qonşuların hər birisi balacadan böyüyə kimi əziyyət zəhmət çəkirlər. Arifin qonşuları, hər bir qızın gözünüz aydın olsun. O günlər olsun ki, belə gözəl toylar da sizlərin subaylarına, evlatlarınızı Allah qismat eləsin ki, Arif də, Rəşid baba da öz ailəsindən, bax, gözəl toyumuzun əvəzində bir 5 dənə toyda iştirak eləsinlər. Amin. Hörmətli ailənin qonşuları, yaxın gələsin, gözünüz aydın olsun, Allah mübarək eləsin. O qonşular dünən də, sabah da, bax, gözəl toyumuzda iştirak eləcəklər. Var olun, var olun. Özündən böyükləri saxla yolunu düşəndə soruşar əhvalını. Amanat, amanat, qonuşum alını, qonuşu yox istəyən özü var olmaz. Ay xanlar, dahilərin belə bir gözəl kəlamı var ki, yaxın qonşu sabah tezdən köməyə, uzaq qohum gün orta yeməyə gələr. Bax, qonşular belədir, hətta Quranda da belə bir Allahın kəlamınla təsdiq olunur ki, insan dünyasını dəyişəndə ilk dəfə sorğu sual, qonşunla aranda olan münasibəti. Var olun. Eşk olsun qonşuların hər birisinə. Hörmətli, dəyəri qonşular, buyurun təbrik eləmək üçün xanımlarınızla, əzizlərinizla, yaxınlarınızla gözəl bir təbrik eləyin. Allah mübarək. Əhman, buyurun, bütün qonşular. Qardaş olun. Ərman, əzərlərinə qonşular. Allah xoşbəxt eləsin. Yaraşın qalb olmalı, canınız sağ olsun. Ağandık sağ ol, xoşbəxt ol. Allah ürəyiniz təkin olsun. Ağandık, hər gözəl oğlandı, elimizin gözəl oğlu, canınız sağ olsun, xoşbəxt olsun. Var olun, hörmətli qonşular, qohumlar, əzizlər. Deməli biz Arif ilə proqram tutanda Arif qardaşım dedi ki, aşıq, qonşularımın hər birisi məruz üçün əzizdir. Sonra hansı bir qonşusu adı yazılmaz, küsər onu incər. Buyurun, dəyəri qonşular, buyurun qardaşım. Təbrik eləmək var mı? Əvvələ, salam əleyküm. Xoşbəxt olsunlar. Hər ki bəylərimiz oğlu şaxlı olsunlar. Arzularda çatmış olsun. Arzularınızın sağlıq olsun, qardaşım. Çox sağ olun, çox var olun. Gözləriniz aydın olsun.